Balakən rayon asan xidmətin tam yaxınlığında, yəni qədətə 150 metr məsafə aralıda yerləşən həyət, yəni ev satışa çıxarılır. Torpaq sahəsi 4 sotdur. Girişində belə bir koridor nəzərdə tutulub. Bu baş hissədə, bu otaqda tamam ayaq yol kimi nəzərdə tutulmuşdur. İki otaq, koridor, başda hamam, ayaq yolusu nəzərdə tutulmuş tikilən bir evdir. Qarşısında yekə bir balkon kimi nəzərdə tutulubdur. Tumbalarla, bağlamalarla möhkəm şəkildə tikinti aparılmışdır. Evi artırmaq mümkündür. Qubçalıdır. Qiyməti 25 min manata təklif olunur.